Bu şəkil mənim dərdimi təzələdi. 10 il əvvəl çəkilib, Bakıda Kanal 13-ün studiyasında müsahibə vermişdim. Mən Bakıda olarkən Azərbaycan Milli Elmlər Akademiyasında ən çox çalışmışam, elmişçi kimi kitablar, məqalələr yazırdım, tərcümələr edirdim, elmi araşdırma ilə məşğul idim, amma buna baxmayaraq yenə də vətəndaş mövqeyindən çıxış edib öz sözümü deyirdim və siyasi fəaliyyət göstərirdim. İndiki kimi deyil idi, məni heç kəs tanımırdı və buna görə məni Deməli direktor olan, amma namussuz, həyəssiz olan əslində keçmişin nahoqqalarından çıxıb, onun bunun yataqlarından çıxıb gəlib, sonra da direktor olan Cövher Baxşalıyev var. Elm İnkişaf Akademiyasının Şəxsünaslıq İnstitutunda direktordur. Məni otağına çağırıb dedi ki, "Bəs sən Facebookda falan şey yazırsan, hansı ki heç 50 nəfər, 100 nəfər oxunmur. Buna dözümsüz idilər. Bax indi dözülürlər. İndi atırlar peysəllərinə milyonlar izləyir azad sözün videolarını, mənim sözlərimi. Məni kabinetinə çağırıb dedi ki, "Bəs burda sən işləyə bilmərsən və ərizə yaz çıxdırın." Mən ərizə yazmayacağam. Dedi ki, "onda biz səni qovacağıq burdan." Mən ərizə yazdım, gətirdim, qoydum qabağına ki, "Bəs sən mənə dedin ki, səni qovacağıq burdan, siyasi fəaliyyət göstərə bilmərsən, bura yap." xanadır. Mən dedim sizin yapınıza, sizin şərəfsiz namussuz İlham Əliyevinizə boyun əymərəm mən. Gövhər baxşağı o məni azad elədi, qovdular universitetdən. Mən yaxınlaşdım o vaxtdı vitse prezident olan İsa Həbibbəyli namussuza. O da öz da, e, e, Naxçıvanda dedim ki, Naxçıvan Universitetində tanışlığımız olmuşdu. O universitetdə də müəllim işləmişdim mən beynalaxaq Münasibətlər fakültəsində müəllim işləmişdim. Dedim ki, İsa Əbəli o vaxt rektor idi orada. E, sonra mən Elmlər Akademiyasına Bakıya gələndən sonra bu da Bakıya vitse prezident gəlmişdi Elmlər Akademiyasına. İndi Elmlər Akademiyasının elə prezidentidir. Bu namussuz. Bu da öz arvadını Naftçivanda ona-muna verib, üzr istirəm hamınızdan, amma gedib sonra başqasının arvadını, öz dostunun arvadını alıb, nə hoqqalardan çıxıb. Bunlar namussuzdurlar hə, əslində. Əziz həmmətənlərim, namussuz olduğuna görə qabağa gedə bilərlər. Azərbaycanlı namussuz olmasan, öz arvadının onun bunun yatağından keçirməsən, başqasının yataqlarından keçmiş arvadları başqasının saxladıqlarını gətirib qanunu öz arvadın etməsən, bu şəkildə olmasan, İsahəbibəyli kimi cındır olmasan qabağa gedə bilmərsən. Həlqərəs, məni universitetdən çıxartdılar. Məni Elmlər Akademiyasından çıxartdılar. Getdim İsahəbəylənin yanına, məni itələdi. Uzaqlaşdır dedi, mənə yaxınlaşmasan məs yapçı deyilsən. Sonra Qarabağ qazısı özünün yandırdığına görə etiraz aksiyası mitinq təşkil elədik. Biz Fevralılar meydanında dekabr ayında 2013-cü ildə orada həbs olundum. 17 gün həbsdə yatdım mən. Ondan sonra həbsdə döydülər məni. Ramin e, nə Zibilovdu, familiyası da yadımdan çıxıbdı. Binəqədi təcrixxanasının rəisi. 8 nəfər getdilər otağa, orada məni tәпəklədilər, döydülər 3 gün məni qışda ha dekabrın, yanvarın, dekabrda həbs olunmuşdum. Yanvarın e, 10-u idi, 11-i idi. Da o xatirələr yanıma indi gəlibdi. Bu şəkil mənə gətirdi. İndən sonra İsah Əbəddəli əlim yaxandadır. Gövhər Baxşalıyeva, Qancıq qızı Qancıq, əlim yaxandadır. Bu sözləri mən işlətdirəm amma mənim keçmişimi mənə xatırlatdınız. 10 il əvvəli mənə yaşatdığınız zülmləri xatırlatdınız. Binəqədi təcridxanasının rəisi Cinnir Ramin məni yanvar ayının o soyuğunda pəncərasız bir otağa saldı. 3 gün məni orada pəncərasız, atopleyansız otaqda saxlatdı. Çıxandan sonra 2 həftə mən xəstəxanada yattım. Namussuzlar Əlim yaxanızdadır. Gövhər qancığı. Namussuz oğraş İsahəb bəyli. Əlim yaxanızdadır. Bundan sonra bu şəkil mənə keçmişimi xatırlatdı. Əlim yaxanızdadır. İlham Əliyə bu namussuzları hələ də sən vəsifədə çaxırlısan. Çünki namussuzun özü Elə yekəsi sənin özünsən. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.